Fövqəladə Hallar Nazirliyi tərəfindən Türkiyədən dəvət olunmuş peşəkar klinik psixoloq və psixoterapevtlər Nazirliyi mütəxəssisləri ilə birlikdə vətən müharibəsi nəticəsində mənəvi psixoloji problemlər yaşayan vətəndaşlarımızın, o cümlədən uşaq və yeniyetmələrin psixoloji reabilitasiyasını davam etdirirlər. Ötən müddət ərzində ümumilikdə 1800-ə yaxın vətən müharibəsi iştirakçısı, qazi, şəhid ailəsi üzvü və erməni terrorundan zərər görmüş digər şəxslərə, o cümlədən 160-a yaxın uşaq və yeniyetməyə psixoloji yardım göstərilib. Hazırda psixoloji yardım işi Bakıda aparılır. Bundan əvvəl Gəncə, Bərdə, Lənkəran və Qəbələ şəhərlərində də Fövqəladə Hallar Nazirliyi tərəfindən psixoloji yardım xidməti həyata keçirilib. Ödənişsiz həyata keçirilən seanslarda iştirak etmək üçün Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xətti ilə əlaqə saxlamaq lazımdır.